fevralın 28-də prezident İlham Əliyev Almaniya iqtisadiyyatının şərk komitəsinin sədri Mikhail Harmson rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Almaniya Federativ Respublikasının aparıcı şirkətlərinin rəhbərlərindən ibarət nümayəndə heyətinə Almaniya Azərbaycan xarici ticarət palatasının icraçı direktoru Tobias Baumann, Falk Consulting şirkətinin icraçı direktoru Thomas Falk, Juniper Global Commodities SE şirkətinin birinci vitse prezidenti Uwe Fipp, Rheinsco Group Peinoxagnyaglyad şirkətinin layihələr üzrə idarəetən direktoru Heinrich Kerskenz, FONG səmədar cəmiyyətinin idarəetiminin sədri Uf Hait Müller və HAHA International şirkətinin icraçı direktoru Philip Svens daxil idi. Prezident İlham Əliyevə təbrik məktubları gəlməyə davam edir. Qəraryə Respublikasının prezidenti Yun Suk Yeol və Kuba prezidenti Miguel Díaz-Canel Bermudes dövlətbaşçısına yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik ediblər fevralın 28-də səhr saatlarında Azərbaycan ordusunun əsgəri Pənahov Ruslan İldarov oğlu Laçın rayonu ərazisindəki xidməti mövqeləri arasında hərəkət edərkən alverişli savaş şəraitində istiqamət itirərək azıb bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Dövlət Sərhəd Xidmətinin Göytəpə sərhəd dəstəsinin xidmət ərazisində küllü miqdarda narkotik vasitənin qaçaqmalçılıq yolu ilə İrandan ölkəarasına keçirilməsinin qarşısı alınıb. Keçirilən sərhəd axtarış və əməliyyat tədbirləri nəticəsində ərazidən ümumi çəkisi 42 kq 550 qram narkotik vasitə aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Gazza zolağında münaqişə tərəfləri tezliklə atəşkəs rejiminin tətbiqi ilə bağlı razılığa gələcəklər. Bu barədə Misir prezidenti Əbdülfətta Əssisi bildirib. "Yaxın bir neçə gün ərzində atəşkəsinin tətbiqi ilə bağlı razılıq əldə ediləcək", - deyə sisi qeyd edib. İsrail və Həmas nümayəndələri arasında danışıqlar Misir, Qətər və Əbeşin inisiativçiliyi ilə Dohada aparılır. Ukrayna prezidenti Volodimir Zelenskinin 10 maddəli sülh təklifini dəstəkləyirəm. Bu barədə Türkiyə prezidenti Recep Tayyip Erdoğan Ukrayna, Cənub-Şərqi Avropa sammitinə video müraciətində deyib. O bildirib ki, Türkiyə Rusiya və Ukrayna arasında növbəti görüşə ev sahibliyi etməyə hazırdır. Şərqi Avropadakı müharibənin ədalətli və dayanıqlı sülhlə başa çatması üçün çalışırıq. Bunun üçün diplomatiya və dialoqa şans verilməlidir deyə Erdoğan qeyd edib. Erdoğan vurğulayıb ki, bütün çəhətlərə rəğmən Ukraynadakı müharibənin dayandırılması ilə bağlı lazımi nəticə olunmayıb. Türkiyə yeni yerli istehsal olan silahını istifadəyə hazırlayır. Bildirilib ki, Canik adlı uzaqdan idarə oluna bilən texnika dəniz platformalarını qorumaq üçün istifadə olunacaq. Həmçinin Canikin Türkiyə Silahlı Qüvələrinin inventarına daxil olması istiqamətində işlər görülür. Texnikanın nə zaman təhvil veriləcəyi hələ ki açıqlanmayıb. Çin Amerika Birləşmiş Ştatlarının Tayvana silah satmasının qəti əleyhinədir və bunun regionda gərginliyi artıracağı barədə xəbərdarlıq edib. Bu bəyanatı Çin Dövlət Şurasının Tayvan məsələləri ofisinin rəsmisi Ju Fenliən səsləndirib. O, Tayvandakı Demokratik Tərəqqi Partiyası sələhiyyətlərinin Amerika Birləşmiş Ştatlarına güvənərək və hərbi vasitələrdən istifadə eliyərək adanın qondarma müstəqilliyinə can atdıqlarını, bu cür addımların Tayvan boğazındakı hərbi münaqişə təhlükəsini artıracağını deyib. Niderland Çexiyanın Excalibur Army silah şirkətindən Ukrayna üçün 9 ədəd Dita özü yeyən havbisə sifariş edib. Məlumatlara görə Havbisələr Niderlandın Çexiyanın 2 müdafiə şirkəti tərəfindən həyata keçirilən böyük sifarişin bir hissəsidir. Müqavilələrin dəyəri göstərilmir. Niderland daha əvvəl Çexiyadan 100 ədəd ER2 Victor hava hücumundan müdafiə sistemi sifariş edib ki, bu sistemlər əsasən pilotsuz uçuş aparatları ilə mübarizə aparmaq üçün nəzərdə tutulub. Niderland həmçinin ABŞ və Danimarka ilə birlikdə Ukrayna silahlı qüvvələr üçün 100 ədəd T-72 tankının modernləşdirilməsini maliyyələşdirib. Bu gün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli az şişkinlik olacağı ehtimalı var. Şimal-şərq küləyi esəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə дей isti, gündüz 5-8 dərəcə isti olacaq. Bölgələrdə havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə ara bir duman olacaq. Şimal-şərq küləyi esəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Gecə və səhər Yüksəli dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.